Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bir neçə gündən sonra pensiyaların indeksləşdirilməsi həyata keçiriləcək. Pensiyaların indeksləşdirərək artırılması yanvar ayından hesablanacak ve bu ayın artımı gelen ayın artımı ile birlikte ödeniləcək. Bəs bu ilin yanvar ayında pensiyaya çıxanların da pensiya məbləğləri artırılacak mı? Sfera az haber verir ki, bu barədə Fikirləri Milli Məclisin deputatı Vüqar Bayramov bildirib. Qanuna əsasən bütün növ əmək pensiyaları əvvəlki ildə orta aylık maaşdakı artım faizinə indeksasiya olunaraq artırılır. Ötən ilin yekun əmək haqqı artımının 11%-ə yaxın olacağı gözlənilir. Bununla yanaşı bəzi vətəndaşlarımız yanvar ayı ərzində pensiyaya çıxıblar və artıq onlar da pensiya alırlar. Qanunvericiliyə əsasən indeksləşdirmə əvvəlki ilin göstəricisinə uyğunlaşdırıldığına görə 2023-cü ilin dekabrın 31-i daxil olmaqla ötən il pensiya hüququ qazanan bütün vətəndaşların pensiyaları artırılacaq. Bu isə o deməkdir ki, yanvar ayında pensiya hüququ qazanan pensiyacılarımızın pensiya məbləğləri gələn ilin əvvəlindən indeksləşdirərək artırılacaq. Deputat diqqətə çatdırıb ki, bu il ərzində pensiyaya çıxan vətəndaşlarımızın pensiyası 2025-ci ildə indeksləşdiriləcək. O zaman bu il ərzindəki orta aylık əmək haqqındakı artım faizi nəzərə alınmaqla artımlar həyata keçiriləcək. Bu ilki indeksləşdirmə isə bu ilin yanvarın birinədək pensiya hüququ qazananlara şamil olunacaq.